1918-ci ilin sentyabrın 15-ini tarixi gün hesab etmək olar. Məhz həmin gün Bakı Sovet Daşnaq işğalından azad edilib. Məlum olduğu kimi, 1918-ci ilin mayın 28-də müstəqillik elan edildikdən sonra Milli Hökumət müvəqqəti olaraq Gəncədə yerləşmişdi. Lakin Bakısız müstəqil Azərbaycan başsız bədənə bənziyirdi. Buna görə də əsas məqsəd Bakının azad olunması olur. Düzdür, 600 nəfərdən ibarət dəstə ilə Bakı Sovetinin 18 minlik ordusuna qarşı əməliyyata başlamaq mümkünsüz görünürdü. Bu səbəbdən də Azərbaycan Xalq Cümhuriyyəti Hökuməti kömək üçün Osmanlı Türkiyəsinə müraciət edir. 1918-ci ilin iyunun 4-də dostluq və qarşılıqlı yardım razılaşmasına əsasən İstanbul Azərbaycana hərbi kömək göstərmək öhdəliyini öz üzərinə götürür. Nuru Paşa öz qoşunları ilə Gəncəyə gəlir. Eyni zamanda 1918-ci ilin iyunun 10-da Bakı Sovetinin qoşunları AXC-nin müvəqqəti paytaxtına hücum etməyə yollanır. Bu zaman Azərbaycanın müsəlman əhalisi kütləvi talan və hücumlara məruz qalır. İyunun 23-də Azərbaycan Xalq Cümhuriyyəti ölkədə hərbi vəziyyət elan edir. İyunun 27-sindən iyulun 1-nədək Nuru Paşanın rəhbərliyi ilə türk və azərbaycanlılardan ibarət Qafqaz İslam Ordusu Göyçay ətrafında müharibənin gedişatını dəyişir. Bakı Soveti qoşunlarının hücumu dəf edilir və Bakıya əks hücum başlayır. Göyçay, Kürdəmir, Ağsu, Şamaxı bir-birinin ardınca işğaldan azad edilir. Bu zaman Bakı Sovetinin yürütdüyü siyasət bolşeviklərin nüfuzundan düşməsinə və 1918-ci ilin iyulun 31-də istefasına gətirib çıxarır. Bundan istifadə edən əsir menşeviklər və daşnaqlar avqustun 1-də Mərkəzi Xəzər Diktaturası adlı saxta ordun yaradaraq İngilis qoşunlarını Bakıya çağırır. Avqustun 4-də 300 hərbçidən ibarət ilk İngilis dəstəsi Bakıya gəlir. 1918-ci ilin avqustun 5-də şəhərin işğaldan azad edilməsi istiqamətində ilk addım atılır. Qafqaz İslam Ordusu Qurt Qapısı tərəfindən hücuma keçir. İlk hücum uğursuz alınır. Avqustun 17-sində daşnaqlar və menşeviklər İngilis general Lionel Densterville-in gəlişini böyük sevinclə qarşılayırlar. Onun dəstəsinin, yəni Densterforce əsgərlərinin sayı 1000 siravi və zabitdən ibarət idi. Densterville neft limanlarını türk və azərbaycanlılardan qorumağa çalışırdı. Lakin sentyabrın 14-də Qafqaz İslam Ordusunun Bakıya növbəti hücumu uğurla nəticələnir. Qarşıya qoyulmuş məqsədə çatılır. Densterville dərhal Bakını gəmi ilə tərk edərək Ənzəlidə gizlənir. Sentyabrın 15-də Mərkəzi Xəzər Diktaturası məğlubiyyəti uğrayır. Bakının azad edilməsi ilə bağlı əməliyyat başa çatır. Ertəsi gün sentyabrın 16-sında xilaskarların paradı keçirilir. Paradda Nuru Paşa, General Əliağa Şıxlinski, Azərbaycan hökuməti və parlamentinin üzvləri, Bakı və yaxın kəndlərin sakinləri iştirak edir. Paradın sonunda hökumət şəhərə daxil olur. Sentyabrın 17-sində Azərbaycan Demokratik Respublikasının paytaxtı Gəncədən Bakıya köçürülür.